Ölkəmizdə mədəniyyətin inkişafı istiqamətində ardıcıl mühüm tədbirlər həyata keçirilir. Bu tədbirlər uşaq və yeniyetmələrin musiqi istedadının üzə çıxarılmasına və inkişaf etdirilməsinə xidmət edir. Təbii ki, uşaqların musiqi istedadını daha da inkişaf etdirmək üçün müasir və geniş musiqi məktəbinin mövcudluğu önəmli xarakter daşıyır və əsas şərtlərdən biridir. Lakin Sumqayıt şəhərində fəaliyyət göstərən musiqi məktəblərinin vəziyyəti heç də ürəyə açıqan deyil. Belə ki, yaşayış binalarının birinci mərtəbəsində yerləşən musiqi məktəbləri günün tələblərinə cavab vermir. Üz dizəmlərdə pis, kəskin qoxu yığılır. Otaqlar azlıq təşkil edir. Hı, yuxarı mərtəbələrdə yaşayış mənzilləri olduğu üçün vaxt-vaxt su xətlərində problemlər yaşanır. Otaqlar su olur, ə, əşyalar su olur. Yəni ki ə, belə şəraitdə dərs keçmək təbii ki çətindir. Cənab prezident İlham Əliyevin tapşırığı ilə yeni bina tikilir biz bu diqqətə görə, bu bizə göstərilən qayğıya görə təşəkkür edirik. Bəzi siniflərdə havalandırma sistemləri yoxdur, havasızlıqla nəticələnir, pəncərələr açılmır, qışda istilik sistemləri yoxdur və bunlar bir az problem yaradırlar. Uşaq musiqi məktəbi e, tikilir və biz buna görə çox sevinirik və bilirik ki, müəllimlərimiz daha da həvəslə məşğul olacaqlar, daha da yaxşı konsertlər verəcəklər. Buna görə biz prezidentimiz cənab İlham Əliyevə öz təşəkkürümüzü bildiririk kollektivimiz adından. Hazırda sözü gedən ünvanlarda Elverişli şəraitin estilik və soyutma sisteminin olmaması, həmçinin dərslərin keçirilməsində çətinliklərin olması yeni musiqi məktəblərinin yaradılmasına zəmin yaradır. Ancaq vaxtında verilən qərar bütün bunlara son qoydu. Desək, heç də yanılmarıq. Sumqayıt şəhər icra hakimətinin başçısı Zakir Fərəcovun tapşırıq və tövsiyələrinə əsasən şəhər ərazisində yeni musiqi məktəbinin inşası uğurla icra olunur. Zirzəmi ilə birlikdə 3 mərtəbədən ibarət olan binanın tikinti işlərinin böyük bir qismi artıq başa çatdırılıb. Yeni tikilən məktəb dəftə müasir işıq sistemi, istilik və soyutma, eləcə də yanğından mühafizə sistemi quraşdırılıb. Binada kommunikasiya işləri başa çatdırılaraq internet və telefon xətti çəkilib. Mədəniyyətimizin gələcək daşıyıcıları olan uşaqlara hər tərəfli musiqi təhsili verilməsi üçün burada hərcərl şərait yaradılacaq. İnzibati binada 26 sinif otağı, kitabxana, 90 nəfərlik akt zalı, rəqs zalı, müəllimlər otağı Qeyim və alətlərin təmiri üçün otaq, həmçinin yeməkxana da fəaliyyət göstərəcək. Bütün bu görülən işlərin nəticəsi olaraq bina tez bir zamanda müəllim və şagirdlərin ixtiyarına verilməsi nəzərdə tutulub. Qeyd edək ki, binanın fasadı ağlaydaşlarla özlənib və dam örtüyü vurulub. Binanın həyətində isə iki soanbarın tikintisi həyata keçirilir. Məlumat üçün bildirək ki, Sumqayıt şəhərində ilk dəfədir ki, belə bir möhtəşəm musiqi məktəbinin nişastı həyata keçirilir. Gülə Əliquliyeva, Elvirs İsmailov Dünyatv